Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. İyulun 4-ü gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Dəmirçilan yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqelərini iriçaplı silahlardan intensiv atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.